Salam əziz və dəyərli izləyicilərimiz. Sizləri salamlayıram Hövsan qəsəbəsindən. Demək olar ki, qəsəbəyə çox yaxın məsafədə Bota Express marketin yanında yerləşən belə bir gözəl həyətimiz çıxıb satışa. Şəxsi tikili, kürsülü, yerdən 14 daş kürsülü, həyətinə rahat avtomobil daxil olur. Qaz, su, işıq, isitmə sistemi, kombi. Asfalt küçədə yerləşir. Küçə asfaltlı marşrut evin yanından keçir. 132 nömrəli marşrut birbaşa Əhmədli metrosuna, 161 isə Suraxanı rayonuna gedir. Ətrafında gözəl marketlər, hər bir şəraiti var. Bu gözəl evimizin üz görünüşü. Sıx qonşular, mehriban qonşular. Ətraf yaşayışlı asfalt küçə. Dəyərli izləyicilərimiz, bura isə bizim evimizin yan hissəsi. Şikatur vurulub, rəng vurulub. Beton kəmər atılıb. Burada belə bir qaraj kimi istifadə eləməyə yararlıdır və təmirləsəniz birinci mərtəbədə qonaq otağı kimi də istifadə etmək olar. Şpaplyovkası qalıb, aboyu qalıb, bax belə bir şey. Çox gözəl yerdə yerləşir həqiqətən. Almağa dəyər inşallah. Və gördüyünüz kimi kombisi və bütün otaqlara buradan keçid mümkündür. Yeri beton staşka, pistəşka verilib. Həyətyanı sahəsi. Qiyməti çox münasib. Cəmi 85 min manata deyilir ev sahibi tərəfindən. İnşallah real alıcımıza endirim olacaq. Ətraf yaşayış gördüyünüz kimi. Və daxil olaq evimizin içinə. Koridor sistemli. Sağda böyük geniş üzr istəyirəm. Sağda böyük geniş kuxnamız yerləşir. Kuxna mebeli təbii ki qalır evdə. Qaz, su, işıq, isitmə sistemi, kombi. Hamam. Sanitar qovşağı burada yerləşir. Burada gözəl geniş yataq otağımız yerləşir. Burada bizim digər yataq otağımız yerləşir. Və sonuncu olaraq dəyərli izləyicilərimiz, burada bizim gözəl, geniş qonaq otağımız yerləşir. Bu gözəl evimizin deyiliş qiyməti, startov qiyməti ev sahibi tərəfindən 85 min manata deyilir. Real alıcımıza endirim olacaq inşallah. Allah satan Allah'ın xeyir versin. Zəhləmizi gözləyirik.